Rəcəb ayı da bu qadağan olunmuş aylar içərisində, 12 dənə ayın içərisində 4 dənə ay var ki, hansı ki, o aylar haram aylar sayılır. Necə ki, Allah Teala Quran-ı Kərimdə Tövbə surəsindədir. Deməli, 36-37-ci ayətlərində buyurur ki, həqiqətən Allah yanında ayların sayı 12-dir. Bunu da Allah göyləri və yeri yaratdığı gündə kitabında yazmışdır. Bunlardan 4'ü bir haram ay. Doğru din budur. O da ki, bu aylarda özünüzə zülm etməyin, Allah Teala buyurur. Müşriklərin hamısı bir yerdə sizinlə vuruşduqları kimi, siz də hamınız bir yerdə onlarla vuruşur və bilin ki, Allah müttəqilərlədir. Haram ayı təxirə salmaq ancaq küfrü artırır. Bununla da kafirlər azdırırlar. Onlar bunu bir il halal sayır, bir il haram sayırlar. Allahın haram etdiyi ayların sayını uyğunlaşdırsınlar və Allahın haram buyruğunu halal etsinlər deyə. Beləcə onların pis əməlləri özlərinə gözəl göstərir. Allah kafir qövmü doğru yola yönətməz. Alimlər deyirlər ki, nə üçün Allah Teala bu 4 ayı haram ay saymışdır? Bu aylar deməli Rəcəb ayıdır. Sonra Zülqadə, Həc ayından bir ay qabaqki ay, Zülhiccə və Məhərrəm ayı. Yəni bu üçü dalbadal gəlir. Zülqadə ayı, Zülhiccə ayı, Həc ayı, ondan sonra da Məhərrəm ayı. Və bir dənə də Rəcəb ayı. Və niyə görə deyirlər ki, bu aylar, yəni haram aylar içərisində sayılır? Səbəb nə idi? Alimlər deyirlər ki, bu aylarda müharibə etmək qadağan olmuşdur. Alimlər, əksəriyyətin rəyi budur ki, Allah Teala bu ayda müharibə, döyüş etməyi qadağan edir. Hətta müşriklərdə də bu ayda. Hətta İslamdan öncə də müşriklər bu aya hörmətlə yanaşırdılar. Bu ay gələndə, necə ki, Buxarda gəlib rəvayətlərdə, onlar deyərdilər ki, biz deyir qılınclarımızı, yəni iti tərəfini, ağzını bağlayar və salardıq yerə. Və o aylarda deyir, biz müharibə etməzdik. Yəni onlar bu aya hörmətlə yanaşırdılar Rəcəb ayına. Yəni 4 dənə haram olan aylara. Və necə ki, gəlib ki, deməli, və alimlər deyirlər ki, istisnadır müdafiə cihadı. Yəni müdafiə cihadı olur ki, artıq sənə hücum olunur. Hətta bu ayda hücum olunsa da belə, sən dövlət olaraq özü qorumaq üçün müharibə eləyə bilərsən. Amma yəni, müharibəyə başlamaq, müharibə etmək bu aylarda qadağan olunur. İkinci səbəb isə gətirirlər ki, alimlər deyirlər ki, çünki bu aylarda zülm və ədalətsizlik etmək başqa aylarda olanlardan daha pisdir. Bu ayda zülm və ədalətsizlik etmək başqa aylarda olanlardan daha pisdir. Yəni başqa aylarda edilən günahlardan dərəcə baxımından bu ayda edilən günahlar digər aylarda olanlardan daha şiddətlidir. Necə ki, savab cəhətdən sən başqa aylarda, Ramazanda etdiyin ibadətlərdə daha çox savab qazanırsan, bu ayda da hər hansı bir zülm, ədalətsizlik edirsən ki, daha çox günah qazanacaqsan. Daha çox günah qazanmış olacaqsan. Ona görə də görürsən ki, bu aylardan biri də Məhərrəm ayıdır, hansı ki, özünüz də bilirsiniz ki, bəzi məzhəblər hansı ki, əhl-i şiə bu aylarda özlərinə nə qədər zülm edirlər. Sinə döyürlər, baş yarırlar, qılınc vururlar, zəncirləyirlər. Halbuki Allah Subhanahu taala nə deyir? Quran-ı Kərimdə Tövbə surəsində də buyurur ki, bu aylarda özünüzə nə deyir? Zülm etməyin. Zülm etməyin. Məhz haram olmasının səbəbi də özünə zülm etməkdən. Deməli, bu ayda edilən zülm digər vaxtlarda edilən zülmdən nədir? Daha şiddətlidir.